Yoldaşlar, Aşkaşan qəbristanı tanıyırsınız təbrizdə? Tanımısınız? Niyə? Olsun, qoy deyim hara. Nə olacaq? Mən də bunları deməsəm kim deyir? Aşkaşan qəbristanı, həmən o İmam xiyabanından ki gedirsən, bir dənə mədrəsə var, Şeyx Məhəmməd xiyabanı mədrəsəsi. Buranın qədim yerini Aşkaşan qəbristanı deyərdir. Amma niyə? Niyə bunu deyir? Onun bir niskilli nağılı var. Dəlin yaxına bir yer deyil. O da bu ki, qədim məşruhə zamanı, o zaman ki Təbrizi mühasirə edirlər, 44 gəldi şəhərə, 11 ay şəhər 44-də qalır ki, amma Səttarxan zamanıdır. Çoxlu uşaqlar acından ölürlər. Amma uşaqların bir inanası əhd edir ki, Allahla öz arasında əhd edir. Əgər bir gün əlimə çörəyə düşsə, Cəhdiyəziyyən uşağının qəbrinin üçün dəhd edir ki, Cəhdiyəziyyən burada sən nə şəhər olur? Xilansə şəhər azad olur, nənənin əlinə çörək düşür, aş düşür, qəza düşür, pişirir. Əvvəl günü qəzasını gətirir hara bura. Gətirir aşırı çörəyi, qoyur ora, razıniyaz edir, biraz ağlayır, müəyyid olur. Sonra gedəndə aşı boşaldır, çiçik uşağının qəbrinin üstünə. Onun üçün öyə eşidir, şəhərdə eşidirlər, hay düşür, çıxılan kəs bu işi görüb, hədə. Bir kəs aç pişirir, gətirir, hər kəs öz ölüsünün qəbrinin üstünə aş səpir. Ona görə, buranın adı olur Aşkaşan qəbristanı. Sonra Salih 1322-də Yeşilqa buranın mədrəsi edildi.